Xeyir olsun, istəyirli tamaşaçılar, Diqqət Mərkəzinin Nigar Sabir qızı təqdim edir. Dövlət başçısının imzaladığı fərmanla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriya yaradılacaq. Qurum nəyə xidmət edəcək? Bunu bugün müzakirə edəcəyik. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi Rəna Abdullayevadır. Xoş gəlmisiniz, Rəna xanım. Rəna xanım, bax, bu qurumun yaradılması hansı zərurətdən irəli gəldi? Çox sağ olun. Bilirsiniz ki, özünüz də qeyd etdiyiniz kimi 2019-cu ilin 4 iyul tarixində Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriya yaradılmışdı və bilirsiniz ki, hər hansı bir siyasətin formalaşdırılması, o cümlədən əhalinin məşğulluğu sahəsində və sosial müdafiəsi sahəsində siyasətlərin formalaşdırılması və düzgün qərarların qəbul edilməsi, bu siyasətlərin həyata keçirilməsi üçün zəruri məlumat bazasının mövcud olması əsas şərtdir. Yəni, bu ilk növbədə əmək bazarında mövcud vəziyyətin düzgün qiymətləndirilməsi, bu sahədə orta, uzun və qısa müddətli proqnozların formalaşdırılması, bunun əsasında, yəni müvafiq proqramların hazırlanmasında, yəni hazırlanması üçün bu məlumat bazasının istifadəsində, yəni böyük əhəmiyyət kəsb edir bu cür qurumun yaradılması. Və onu da qeyd edeyim ki, Milli Observatoriyanın yaradılması məsələsi məhz Azərbaycan Respublikası məşğulluq strategiyasında, yəni 2019-30-cu illəri əhatə edən məşğulluq strategiyasının əsas prioritet istiqaməti kimi öz əksini tapmışdı. Yəni, artıq bu strategiyanın təsdiq olunandan, yəni bu məsələyə başlanılmış və ondan da əvvəl bu sahədə geniş beynəlxalq təcrübə öyrənilmiş, beynəlxalq təşkilatlarla əməkdaşlıq həyata keçirilmişdir. Rəna xanım, qurumun fəaliyyət istiqamətləri nədən ibarət olacaq? Əsası əmək bazarının təhlili, monitoringi və proqnozlaşdırılması, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzdində MİS, yəni Mərkəzi Elektron İnformasiya Sistemində mövcud olan elektron informasiya ehtiyatlarından istifadə edərək, yəni məlumat bazasının, məlumat data bazasının yaradılması, sosial məsələlər üzrə müvafiq araşdırmaların, təhlillərin və proqnozların aparılması olacaqdır. Bildiyimiz qədəriylə bu qurumun yaradılmasında, bu işlərin həyata keçirilməsində dünya təcrübəsindən də istifadə olunacaq. Bax, bu barədə də məlumat verərdiniz. Bəli, bu prosesdə bizə ən çox dəstəyi Avropa İttifaqı, Avropa Təlim Fondu göstərdi. Hələ 2011-ci ildə Şərq tərəfdaşlığı ölkələri üçün belə bir layihə həyata keçirildi Avropa İttifaqı tərəfindən, yəni ən yaxşı dünyada, ən yaxşı təcrübənin öyrənilməsi üçün yəni belə bir platforma yaradıldı və Azərbaycan daha tez və daha səmərəli bu platformadan istifadə edərək MDB ölkələri sırasında ilk olaraq yəni belə bir observatoriya yaratdı. Digər ölkələrdə də, yəni ola bilsin ki, analitik qrup formasında və yaxud hansı dövlət orqanı nəzdində bir departament formasında və yaxud hansı bir formada mövcuddur proqnozlaşdırma, proqnozlar hazırlayan bir qurumlar. Amma məhz publik hüquqi şəxs kimi, yəni müvafiq analitik potensial, kadr potensialı formalaşdırmaq imkanı olan belə bir qurum, yəni MDB ölkələri sırasında ilk dəfə Azərbaycanda yaradılmışdır. Azərbaycan modeli necə olacaq? Azərbaycan modeli ilk növbədə proqnozların, demoqrafik inkişaf proqnozları, yəni bütün proqnozlar, əmək bazarı ilə bağlı proqnozlar ilk olaraq demoqrafik inkişaf proqnozlarından başlayacaq. Yəni ilk növbədə demoqrafik vəziyyət öyrənilərək, yəni həm əmək bazarının təsiri, həm ümumiyyətlə sosial müdafiə məsələlərinin, pensiya siyasətinin formalaşdırılması, sosial müavinət və s. Bu sahədə siyasətlərin aparılması üçün demoqrafik proqnozlar hazırlanacaq və digər tərəfdən ölkənin iqtisadi inkişaf prioritetləri nəzərə alaraq, yəni orta, qısa və uzun müddətli inkişaf prioritetləri əsasında belə bir kompleks yanaşma ilə, kompleks metodologiya əsasında proqnozlar hazırlanacaqdır və proqnozlar həm kəmiyyət, həm keyfiyyət parametrları özündə əks etdirəcək. Kəmiyyət, yəni zəruri peşə və ixtisaslar müəyyən olunacaq, ən çox tələb olunan peşə və ixtisaslar və bu peşə ixtisaslar üzrə zəruri kvalifikasiyalar. Bu artıq kəmiyyət tərəfini xarakterizə edən bir göstəricilər olacaq. İlk növbədə ilkin indikatorlar müəyyən olunacaq, metodologiya əsasında və sonra da çıxış parametrləri və proqnozlar üzrə indikatorlar müəyyən olunacaq. Onu da qeyd edeyim ki, bu proqnozlar həm iqtisadi sahələr üzrə, ayrı-ayrı iqtisadi sahələr, daha dərin proqnoz
göstəricilər əldə etməyə imkan olacaq. Yəqin ki, bu metodologiya digər tərəfdən də hər region üzrə. Yəni, regional parametrlər əsasında da yəni, bu proqnozlar hazırlanacaqdır. Bəs keyfiyyət baxımından? Keyfiyyət baxımından bilirsiniz ki, bugün Azərbaycan iqtisadiyyatı beləyə söykənən innovativ iqtisadiyyat formalaşır və innovasiyalar, yəni texnoloji üsullar demək olar ki, sən bütün sahələrdə tətbiq olunur, geniş tətbiq olunur və bunun əsasında yeni bacarıqlar müəyyən olunur. Bacarıqlar tez bir zamanda köhnəlir. Yəni artıq bu bacarıqların proqnozlaşdırılması və bu proqnozlar əsasında yeni təlim, təhsil proqramlarının hazırlanması, yəni başqa sözlə əmək bazarında işçi qüvvəsinin çevikliyinin təmin olunmasına bugün bu observatoriyanın verdiyi proqnozlar bilavasitə xidmət edəcəkdir. Yəni, bu baxımdan yəni, sözsüz ki, bu proqnozlar keyfiyyət. Digər tərəfdən də mən qeyd etdiyim regional aspektlərdə nəzərə alınacaq. Yəni, regionların inkişaf xüsusiyyətləri, yəni hər bir region bilirsiniz ki, öz inkişaf prioritetləri var. Onlar da nəzərə alınaraq, yəni hər bir region üçün ayrıca bir proqnozlar da hazırlanacaq. Onu da qeyd edeyim ki, observatoriya digər aidiyyəti orqanlarla sıx əməkdaşlıq həyata keçiriləcək. Yəni, həm orqanlarda zəruri məlumatlar alıb istifadə edəcək və digər tərəfdən də yəni, bu orqanlara ən çox tələb olunan məlumatlar, proqnozlar hazırlayıb vermək imkanı olacaqdır. Yeni qurum əmək bazarında hansı problemlərin aradan qaldırılmasında rol oynayacaq? İlk növbədə əmək bazarında tələb-təklif arasında uyğunluğun təmin olunmasına yönəldilmiş tədbirləri həll edəcək. Mən qeyd etdiyim kimi, yəni bu həm keyfiyyət baxımından, yəni əmək bazarına uyğun, həm də keyfiyyət baxımından. Digər tərəfdən bizdən sosial müdafiə məsələlərinə də sahəsində bu təhlillərin, araşdırmaların və monitorinqlərin aparılması həyata keçiriləcək. Yəni bilirsiniz ki, sosial cəhətdən həssas qruplarımız cəmiyyətə inteqrasiyası bilavasitə əmək bazarı vasitəsilə həyata keçirilir və bugün dövlət məşğulluq siyasəti məhz bu sosial cəhətdən həssas qrupların ələ baxımlıqdan daha çox aktiv tədbirlərə, yəni əmək bazarına iştirakının stimullaşdırılmasına yönləndirilmiş bir siyasətdir və bilirsiniz ki, son illər xüsusilə son bir il ərzində əhalinin sosial müdafiəsi sayəsində qəbul olmuş inqilabi qərarlar bilavasitə sosial müdafiəsinin gücləndirilməsinə bilavasitə öz təsirini göstərmişdir. Yəni bu məsələlərin davamlılığını, bu tədbirlərin davamlılığını təmin etmək üçün yəni geniş bu təhlillər aparılacaq həm pensiya siyasətinə, həm sosial müavinət və sosial müdafiə sahəsində digər tədbirlərə, həm əhatə dairəsi, həm də ki, maliyyə vəsaitinə, zəruri maliyyə vəsaitinin müəyyən olunması yəni, baxımından belə bir mexanizmla formalaşdırılmasına imkan verəcəkdir. Strateji məşğulluq sahələri və kadr tələbatının proqnozlaşdırılması üzrə, bax, bu sahələrdə hansı rola malik olacaq yeni qurum? İlk növbədə əmək bazarının təhlili ilə ona istiqamətlənib. Bilirsiniz ki, strateji yol xəritələri, 11 strateji yol xəritələri müəyyən olunub, təsdiq olunub və uğurla icra olunur və bu strateji yol xəritələrində artıq prioritet sahələr, iqtisadi sahələr müəyyən olunub və bu sahələr çərçivəsində bu sahələr üzrə əsas peşələr və ixtisaslar müəyyən olunacaq ki, yəni bu daha çox, daha dərin proqnoz hazırlamağa imkan verəcək. Bəs peşə təhsili və təliminin inkişafı baxımından? Sözsüz ki, bilavasitə bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilən tədbirlərin əsas tədbirlərdən biri də məhz peşə hazırlığı sisteminin təkmilləşdirilməsidir. Bilirsiniz ki, bu peşə hazırlığı əmək bazarında ən səmərəli aktiv tədbirlərdən biridir. Yəni, bu biliyə və bacarığa qoyulmuş investisiyalar, bilirsiniz ki, bu gələcəkdə əmək bazarına öz tövbəsini verəcəkdir və hər il orta hesabla əmək bazarına 100 minə qədər gənc işçi qüvvəsi daxil olur və demək olar ki, 60%-a yaxın ixtisassız işçi qüvvəsidir. Və bu cür tendensiyalar bilavasitə bütövlükdə işçi qüvvəsində də öz təsirini göstərir və iqtisadi fəal əhalinin bugün tərkibində hardasa 6%-dan çox, 60%-dan çoxu ixtisassız işçi qüvvəsidir. Yəni, bacarıqlı kvalifikasiyası olmayan işçi qüvvəsidir. Sözsüz ki, bu insanlara iş tapmağa bugün innovativ iqtisadiyyat çərçivəsində belə bir iş tapmağa çox böyük çətinlik yaranır və dünyada bugün
əməyin gələcəyi konsepsiyası var. Yəni, bilirsiniz ki, bu robot texnikalarının, texnikasının tətbiqi bugün bizə əmək bazarına yeni nəzər nöqtəsinə, yeni bucaqdan, prizmadan baxmasına yəni, zəruriyyəti yaradır. Çünki bilirsiniz ki, bir çox peşələr artıq əmək bazarından çıxacaq, tərk edəcək və yeni peşələr müəyyən olunacaq. Sözsüz ki, robotlar artıq bir çox peşələri əvəz edəcək, insanları əvəz edəcək və bu insanları hansı istiqamətə yönləndirək, 3 ildən, 5 ildən, 20 ildən sonra hansı peşələrə daha çox tələbat olacaq, bugün məhz bu observatoriya, yəni yəqin ki, metodologiyasına imkan verəcəkdir, biz bu cür proqnozları verək. Rəna xan, Milli Observatoriya sadə vətəndaşa nə verəcək? Sadə vətəndaşı onu verəcək ki, tez bir müddətdə iş tapmağa, yəni onun imkanı olacaqdır. Yəni peşə yönümü sistemi, peşə hazırlığı sistemi daha çevik olacaq. Yəni daha dəqiq proqnozlar olacaq və bu peşə yönümü sisteminin karyera inkişafı məsələləri daha çevik və əsaslandırılmış formada, elmi əsaslandırılmış, yəni formada artıq işsiz vətəndaşlarımıza öz təkliflərini verəcəkdir. Əmək bazarı ilə bağlı məlumatların toplanmasında şəffaflıq necə təmin olunacaq? Bu bir tərəfdən Milli Observatoriyada yaradılmış data bazalar, məlumat bazaları bilavasitə Əmək Nazirliyi nəzdində digər elektron resurslarla əlaqəli şəkildə olacaq və digər aidiyyəti orqanların elektron resursları ilə inteqrasiya olunacaqdır. Digər tərəfdən də yəni, sözsüz ki, zəruri sorğular aparılacaq, müayinələr aparılacaq, yəni anket sorğuları və s. Yəni, bu da ayrıca bir məlumat əldə etmək üçün imkanlar yaradacaq. Rəna xan, əmək bazarında uyğunluq necə təmin oluna bilər? Əsas vasitələrdən biri bunun üçün bilavasitə peşə standartlarının hazırlanmasıdır və ümumiyyətlə bu proseslərə işə götürənlərin daha aktiv iştirakı ilə həll oluna bilər. Peşə standartı hər bir peşə üzrə bir normativ sənəddir və bu peşə üzrə, yəni kəmiyyət, yəni əmək funksiyaları ilə bərabər keyfiyyət parametrlərində müəyyən edən bir məhz o dediyim kvalifikasiyaları və bacarıqları müəyyən edən bir standart, normativ sənəd olacaq ki, onu da əsasən də işə götürənlər tərəfindən hazırlanır. Yəni, işə götürənlərin tələbi əsasında, yəni o tələbləri işə götürən müəyyən edir. Və bu standartlar əsasında artıq təlim və təhsil proqramları hazırlanacaq Təhsil Nazirliyi tərəfindən və bu əmək bazarı ilə işçi qüvvəsinin uyğunluğu, məhz təhsil sistemi ilə uyğunluğu peşə standartları vasitəsilə həyata keçiriləcək. Biz bu standartları vaxtilə Dünya Bankı layihəsi çərçivəsində başlamışıq. Artıq 350-dən çox peşə standartlarımız bugün mövcuddur və hər il 300-ə yaxın peşə standartı, peşə üzrə standartların hazırlanması nəzərdə tutulur. Yəni, bugün əsas məsələ bir tərəfdən peşə təhsili sisteminin həm maddi texnikin bazasının gücləndirilməsi, digər tərəfdən isə bu modul təlim proqramlarının məhz peşə təhsili, peşə standartları əsasında tez bir zamanda təkmilləşdirilməsi və tədris olunması vasitəsilə bugün işçi qüvvəsi ilə biz kifayət qədər ixtisaslı işçi qüvvəsi ilə əmək bazarı təmin edə bilərik. Digər tərəfdən də bir məsələ var, qeyri-formal təhsil vasitəsilə əldə olunmuş bacarıqlardır. Hansılar ki, bugün məsələn, iş yerlərində, yəni hansı ustanın yanında bilik əldə etmiş bir gənclər və yaxud bir şəxs öz bilik bacarıqlarını təsdiq etmək üçün, kvalifikasiya əldə etmək üçün, yəni belə bir sistem də formalaşır Təhsil Nazirliyi tərəfindən, yəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təklifləri nəzərə alınaraq bu əmək bazarında işçi qüvvəsinin keyfiyyətinin yaxşılaşdırılması qeyri-formal məşğulluqdan, yəni bu işçilərin yəni çəkindirməsi və bacarıqların əldə edilməsi üçün yeni bir vasitə olacaqdır. Yəni bu vasitənin də yəni qeyri-formal təhsildə əldə olmuş bacarıqların təsdiqi, sertifikatlaşdırılması bu gün də yəni əmək bazarında işçi qüvvəsinin inkişafına öz xidmətini göstərəcəkdir. Təşəkkür edirik sizə Rəna xanım və fəaliyyətinizdə uğurlar arzulayırıq. İstərək tamaşaçılar, xatırladım ki, bugün biz proqramımızda əmək bazarı və sosial müdafiə məsələləri üzrə yeni yaradılacaq Milli Observatoriya barədə fikir mübadiləsi apardıq. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi Rəna Abdullayeva idi. Proqramı Nigar Sabirqızı təqdim etdi. Bizi izlədiyiniz üçün təşəkkürlər.